İndi biz Bakı trekinə bağlanırıq. Formula 1 Azərbaycan Grand Prix'si ilə bağlı son məlumatları əməkdaşımız Fərid Ramazanov bizə çatdıracaq. Salam Fərid, bugün yarışın gündəliyində hansı tədbirlər var? Salam Könül, sabahınız xeyir, hər vaxtınız xeyir olsun. Sizi və eyni zamanda tamaşaçılarımızı salamlayırıq. Bugünün əsas proqramına nəzər yetirəndə onu görmək olur ki, saat 10:00-dan etibarən artıq azarkeşlər üçün qapılar açılıb, azarkeş zonası açıqdır və tamaşaçılar sərbəst bura gəlib ərazilərə daxil ola bilərlər. Fan zonalarda iştirak edə bilərlər. Ardınca onu söyləmək lazımdır ki, bugünün proqramına baxsaq, deməli, Formula 2 üzrə bugünə sprint yarışı nəzərdə tutulub və eyni zamanda Formula 1 üzrə 3-cü sərbəst yürüş var, saat 15:00-da olacaq və həmçinin axşam saatlarında daha dəqiq söyləməli olsaq, 18:00-da təsvat mərhələsinin başlamağı nəzərdə tutulub. Yəni, bir saat ərzində artıq təsvat mərhələsinə yekun vurulmalıdır. Dünən isə bildiyiniz kimi Formula 1-də 2 sərbəst yürüş, yəni sərbəst sessiya keçirildi. Birincidə fərqlənən Red Bull komandasının üzvü Sergio Perez oldu və biz də hazırda məhz Perez'in boksunun düz qarşısında dayanmışıq. Fonda hətta Çeko yazısını da görmək mümkündür. Yəni bu dəhlizdən gedərək, orada Red Bull artıq mühəndisləri, mexanikləri dayanıblar. Bəs bu dəhlizlə gedərək Red Bull komandasının qarajına daxil olmaq mümkündür və bu ərazi sırf Sergio Perez'ə. Qısaca dünyada onu Çeko kimi tanıyırlar. Çeko Perez'ə məxsusdur. Dediyim kimi, birinci sərbəst sürüşdə ən yaxşı nəticə Sergio Perez'də oldu. O, ümumiyyətlə, şəhər tipli traslarda çox yaxşı sürür. Son illərdə bu mənada ən güclülərdən sayılır. İkinci sərbəst sürüşdə isə Ferrari'nin üzvü Charles Leclerc fərqləndi. Bu da təbii ki, yarışı olan marağı, ümumiyyətlə, sərbəst sürüşləri olan marağı 1-5 artıran amillərdən biri oldu. Çünki müxtəlif komandaların pilotları sərbəst sürüşlərdə müxtəlif nəticələr göstəriblər. Ona görə də mütəxəssislər, tamaşaçılar, azarkeşlər, Formula 1 həvəskarları böyük maraqla 3-cü sərbəst sürüşün və eyni zamanda təsvat mərhələsinin nəticəsini gözləyirlər və maraqlanırlar. Buyurun. Təşəkkür edirəm Fərid, ətraflı məlumata görə.